Yeni Gəncə qəsəbəsindəki Süni Gölün seldən sonraki vəziyyəti belə idi. Ötən ilin yazında güclü yağışlar zamanı qonşu rayonların ərazisindən gələn sel gölün bəndlərini dağıdaraq ətraf yaşayış məntəqələri üçün təhlükə yaratdı. Gölün dibi lil və palçıqla doldu. Gəncəlilərin əsas istirahət yerlərindən biri bataqlığa çevrildi. Amma bir müddətdir burada vəziyyət dəyişib. 7 hektar ərazisi olan Süni Gölün bərpasına başlanılıb. Əsas işlər də artıq sona çatıb. Gölün ərazisi lildən təmizlənib. Sel təhlükəsinin qarşısını almaq üçün 380 metr uzunluğunda və 2 metr diametrində olan su ötürücü boru çəkilib. Gölün yamaçlarının və göl kənarı yolun betonlanması başa çatmaq üzrədir. Bundan əlavə kanala qədər, gölə qədər olan hissədə tikiləcək olan körpü, piyada keçidi üçün, maşın üçün və su qəbul edici quğu artıq başa çatmışdır. Layihə çərçivəsində Süni Gölün sel suları nəticəsində dağıdılan mühafizə bəndləri də əsaslı şəkildə yenidən qurulması işləri həyata keçirilir. Belə ki, 631 metr məsafədə bənd bərkitmə işləri, betonlanması və təmiri həyata keçirilməkdədir. Gəncəlilərin və şəhərin qonaqların əsas istirahət yerlərindən biri olan Süni Göl ətrafında yaradılan yaşayış obyektləri əyləncə güşələri ilə birlikdə may ayında istifadəyə veriləcək. Biz bura ailəliklə gəlirdik gəzməyə. Burada rəngli balıqlar, ördəklər bizə zövq alırdıq. Onlara çörək atırdıq, uşaqlarımız, nəvələrimiz burada istirahət edirdik. İnsanların təhlükəsizliyini təmin etmək üçün gölün sahili boyu məhəcər də çəkiləcək. Bundan əlavə, quru qobu istiqamətindən gələn sel sularını ötürmək üçün gələcəkdə 6 kilometr uzunluğunda beton kanalın tikintisi də nəzərdə tutulur. Xaliq Qurbanlı, Fuad Quliyev, Orxan Qayıbov, ASTV Xəbər.